Müəllimlər üçün Excel təlim proqramımıza daxil olan növbəti video çarxın çəkilişi ilə qarşınızdayıq. Bugünkü video digərlərindən çox fərqlənir. E, videoya çox sevdiyim bir atalar sözü, bəlkə də bir filmdən bir ifadə ilə başlamaq istəyirəm. Deyir ki, torpağı deyil qormayacaqsansə əkib becərməyə, əkib becərməyəcənsənsə qorumağa dəyməz və bugünkü mövzumuz data protectiondır, yəni məlumatlarınızın mühafizəsi. Biz bu mövzü ərzində sizin min əziyyətlə yığdığınız cəqiz cədvəli həm öz səhflərinizdən, həm də qəsdən başqaları tərəfindən törədilə biləcək səhflərdən qorumağın yollarına baxırıq və bunu necə eləyəcəyimizi təbii ki, video ərzində öyrənəcəyik. Lakin işəmə başlamadan öncə, işə başlamadan öncə mən sizədim ki, bugünkü dərsin bir ümumi planını sizə təsvir edim. Yəni mən bu gün sizə nələri anlatmağa çalışacağam. TypeScript-imizi götürək. İlk nəzərdən keçirəcəyimiz başlığımız, yəni birinci olaraq başlığımız olacaq data validation. Deməli, data validation. Data validation nədir? E, giriş datalarını nəzarət deyə bilərik buna. Deməli, giriş datalarına nəzarət. Datalara nəzarət. Belə. Bu data validation oldu. Bunun ardından gəlir ikincisi. İkinci dediyimiz e, protect cellsdir. Deməli protect cells, protect cells nədir? Hücrelərin, e, xanaların yazaq, hüce başa düşməlik birdən. Xanaların müdaxilədən qorunması. Müdaxilədən qorunması xanlay müdafiədən qoruyuruq, müdaxilə olunmasın, səhifənin nə isə dəyişdirmək deyə və nəhayət ən üst səviyyədə isə ə, qoruyuruq, deməli Excel faylının qorunması. Excel deməli fayl. Buna da nə deyək? Deməli ə, buna əslində biz deyəcəyik ki protect ə, worksheet, əslində belə deyəcək. Protect worksheet. Nə isə yazırıq belə. Deməli work sheet, worksheet. Worksheet Və burada da yazacağıq ki, Excel faylının qorunması. Deməli Excel faylının qorunması. Belə yazaq, belə. Və bu gün biz bu üç başlıq altında mühafizənin pillə pillə, yəni qatman-qatman türkələ -qatman demiş öyrənəcəyik. İlkincə giriş datalarını nəzarətlə başlayaq. Excel faylımızı açırıq, Excel dedik. Burada faylımız açıldı. Faylımıza səsəndən sonra həmişəki 2024-cü tədris ili faylını açırıq. Burada e, bir hazır Excel cədvəliniz var idi. Yalnız gəlirsə, mən bu cədvəli burdan götürürəm bu şəkildə. Burdan bura qədər olan hissəsini götürürəm. Belə Ctrl C deyirəm. Bunu gətirirəm. Yeni bir səhifə yaradıram və bu yeni səhifənin içinə bunu yerləşdirirəm. Və məlumatlarımız gəldi, işləməyə hazırdılar və başlayırıq ilk öncə dediyimiz kimi giriş datalarının mühafizə olunmasından. Giriş datalarının mühafizəsi deyəndə bir şey unutmuşuq deyəsən, mən üzr istəyirəm. Bəli, bir şey unutmuşuq. Şablondan gələndə yuxarı hissəni götürmədən geldik. Belə olmaz, buranı da götürək. Və hətta gəlin buranı da götürək, bu aşağıını da götürək. Hamısı bizim olsun. Ctrl C və Shift-imizə gəldik. Ctrl -S və bütün atalarımızı çağırdıq. Və buradan da add hissəsini biraz genişləndirək. Bu biraz da genişlənsin və gözəl oldu. Əxil cədvəlimiz burdadır. İndi məsələ nədir ibarətdir? Baxın, siz bura bal yazırsınız, düzmü? Bəzən ola bilər ki, səhvən fikrimiz yayınar və bu balı üç rəqəmli yazarıq. Məsələn, 99 bal aldı uşaq, 19 də biz yazarıq. Onlar 999 və Excel buna heç nə demir, bunu qəbul edir. Düzdür, təbii ki, burdakı funksiya, məsəl üçün, qiymət göstərən funksiya buna reaksiya verir. Yəni çünki o aralığa baxır axı. Yəni yadınızdadırsa, keçən də biz onu yazanda iki alanlar, üç alan və dördüncü alanların balına görə qiymət çıxarırdı dəbiçə bu həmin aralığa uyğun gəlməyəndə bu xana ona reaksiya verir. Amma məhəlsəsə bu sondakı hesablanmaya aparan xanalar, yəni illiyi hesablayan xana, yarmiyli hesablayan xana buna baxmır. Yəni o işi görür. Məsələn, burada baxın bu 88-i mən 888 edəsəm bu error verir amma fikir verin axırda balı gedir çıxır 143. Yəni düzdür bu 143 olmaya də bilər. Yəni elə ola bilər ki, gözdə itər gedər bu bal. Amma yenə də nədir? Səhvdir. Və bu baş verməsin deyə mən bura Data validation deyiləm bir şey əlavə eləyirəm. Data validation nədir? Data validation data-nın içərisindədir və burada yerləşir. Fikir verirsinizsə bu hissədə data validationdur. Data validation əslində sizin xanaya daxil edəcəyiniz qiymətlər üçün əvvəlcədən sizə təlimat verir və səhv etsəniz sizə bildiriş mesajı çıxardır. Burdan bura qədər bütün xanaları seçirik, yəni hansı xanaları qoruyacağıq. Hətta istəyirsinizsə gəlin kontrolu basaq, saxlayaq kontrolu buraxmayaq. Və digər qorunmalı olan bütün hücerlərin hamısını seçək. Baxın, burada nə qədər qorunmalı hüceyrə varsa, mən hamısını seçdim. Artıq hamısı məndədir. O zaman gəlirəm data menüsünə. data menyusuna. Data menyusundan burdan açıram data validation-ı, açıram və burdan birinci data validation seçirəm. Seçdimmi? Seçdim. İndi mənə deyir ki, biz deyir burada giriş olaraq nə gözləyirik? Yəni məndən soruşur. Mən də deyirəm ki, mən onluq ədədlər gözləyirəm. Yəni uşağın balını gözləyirəm. Ə misal üçün, siz də gəl onluq ədəd gözləmirsizsə başqa şey seçirsiniz də. Yəni kəsr ilə bal verəcəksinizsə Excel cədvəlinə, məsələn 3.5 ya da 58.6, bunda artıq başqa şey seçirsiniz. Məndə onluq ədədlərdir deyə hamısı, buna zaman desimal seçirəm. Desimal da deyir ki, necə bir desimal olacaq o deyir. Hər hansı bir rəqəmdan bərabər olacaq, nədənsə böyükmü olacaq, yoxsa nə ilə nəyin arasında olacaq? Deyirəm bəli, ilə arasında olacaq. Nə ilə nəyin deyir? Deyirəm ki, 0-dan başlayacaq və maksimum qiymətdə bu alacaq 100. Yəni 0 və 100 arasında dəyişən qiymətlərdir. Bun başa düşdü? Ondan sonra deyir ki, input message. Deyir sən dəyər daxil etməzdən əvvəl mən sənə xəbərdarlıq eləyimmi? Deyirəm ki, bəli. O zaman mətni bura yazırıq. Yazırıq ki, ə, xəbərdarlıq yazırıq və nida qoyuruq, xəbərdarlıq yazırıq. Ə, burada yazaq ki, məsəl üçün diqqətli olun. İndi siz başqa şeylər də yaza bilərsiniz. Diqqətli olun. Yəni ki, məlumatı daxil eləyəndə diqqətli olun deyirik və burada error mesajı, error mesajı üç cürdür. Yəni siz səf eləyəndə sizi ya saxlaya bilər, ya xəbərdarlıq eləyə bilər, yəni warning deyər, ya da information deyər. Məsələn, bu information da içir, bu warning deyir, bu çıxır və bu da stopdur. Məsələn, mən xoşlayıram ki, warning, yəni bu çıxsın və burada yazıram ki, məsəl üçün ə, yenə də diqqət yazıram pəncərənin üstüdə bura diqqət nizamımıza qoyduq. Diqqət Yəzaq ki, summativ nəticələri, summativ deməli nəticələri 0-100 bal arasında ola bilər. Deməli, ola bilər və belə bir nidalı bir ifadədə qoyduq. Hər şey bitirəndən sonra, yəni tənzimləmələri bitirdik, input mesajımızı verdik, bir də error mesajı verdik, sonra da OK deyirik. Və bütün bu xanalar artıq müdafiə olunur, yəni qorunur. Gəlin bir cəhd eləyək. Xanaya gələn kimi xəbərdarlıq çıxır. Diqqətli olun, yəni burada yazanda gözünüzü 4 açın bu mənada. Və mən də burada 52 yazıram, heç nə demir, dimmir. 0 yazan hətta dimmir. 100 yazram hətta yenə demmir. Amma birdən 101 gedən kimi və ya 100-ün sıfırını artıq qoyub 1000 yazan kimi və salam, və xəta mesajım çıxdı ki, submativ nəticələri bu arada qiymət ala bilər. İndi xəta mesajına reaksiya iki cür ola bilər. Yəni siz ya yes deyirsiz, continue deyir, save daha deyir. Davam edeyim deyirsən ki, yes, hə, qoy. O zaman 1000-i yerləşdirəcəyə ora keçir gedir, heç nə demir. Amma əgər biz burada, məsələn 555 yazmışıq səhvən, Və burada da yes yerinə no desək, bu zaman onu yedit eləyir, gözləyir ki, sən doğru cavabı daxil eləyəsən və beləcə getdi məlumatlar onun yaddaşına. Və bu birinci hissə idi. Biz buna deyirik ki, data validation. Nə şey yaradır? Sizin hücelelərə səfen bilməyərəkdən səhv məlumat daxil etməyinzin qarşısını alır. Yəni bu şey yaradır. Ondan sonra ikinci mühafizəmiz, ikinci mərtəbəli mühafizə artıq Protect Cellsdir. Xanallara müdaxilə müdaxilənin qarşısını almaq. Bunu niyə eləyirik? Baxın, cədvəl açıq ola bilər sinifdə. Uşaqlar gələrlər, qiymətlərə baxıramadığı ilə Kiminsə qiymətinin 1 bal, 2 bal, 3 dərlər. Və siz bu boyda cədvəli, hətta cədvəl qalsın, yəni bu boyda workbook-u təzədən qoyub qarşınıza kim hansı qiymət dəyişib baxa bilməzsiniz. Və bu artıq qiymət dəyişmə çox ciddi problemlərə gətirib çıxara bilər. Bunun gördüyü də biz nə edirik? Bu detalları ə e, qoruyuruq. Yəni ümumiyyətlə Excel cədvəlini qorumaqdan bir alt səviyyə. Baxın, səviyyə səviyyə deyirəm. 1-ci bizim öyrəndiyimiz hüceyrəni qoruyur. Yəni hüceyyəyə giren datanı qoruyur. Bu əslində cədvəli bizdən qoruyur, bir növ. 2-ci də qismən bizdən də qoruyur. Çünki məsələn çünki burada formullar var. Səfər elim deyib formulları silsəm onları bir də təzədən ora yazmaq lazımdır. Yəni həm bu məndən qoruyur, yəni mənim səhflərimdən qoruyur, həm də ki, təbii ki, başqa üçüncü tərəflərin müdaxiləsindən qoruyur. İndi keçək ikinciyə. İkinciliyi etmək üçün burada da eləyə bilərik. Gəlin elə burada eləyək, ən gözəli budur. Burada bu hissələri seçirik, baxın bu hissələri ayaqçı ki, kimi hansı hissələrdəki mən redaktə işi görəcəm. Baxın, redaktə işi görəcəyim hissələri seçirəm. Harda ki redaktə işi olmayacaq, orlara dəymirəm. Seçdik, sağ düyməni vururuq, sağ düymənin altında format cells var. Yəni hüceyrələrin formatı. Burada protection bölməsinə gedərək axırıncıya. Burada locked bölməsinin sönlü olmağına fikir veririk. Sizdə belə ehtimal ki açıqdır. Bu hissələrdə locked bölməsi olmalıdır və belə. Yəni ki, içində qalçıq olmamalıdır. OK deyirik. İndi bu nə işə yarayır? Mən bunu biraz da izah edəcəm. OK deyəndən sonra bütün cədvəli seçirik. Burada yuxarıda üçbucaq var. Fikir verirsizsə, bu üçbucağı vurduğum zaman bütün cədvəl seçilir. Yəni ki, nəyin ki cədvəl seçilir. Hətta burada nə qədər xana varsa hamısı seçilir. Ondan sonra review bölməsinə gəlirsiniz. Review bölməsindən protect sheet this is və istəsəsiniz burada şita parol da verə bilərsiniz. Məsəl üçün 1 2 3 4 5 6 7 8 deyə bir parol da təyin eləyə və OK deyək. OK dedikmi? Onusa deyir ki, parolunuzu bir də daxil eləyin görüm unutmamısınız ki, 78 və OK dedik. İndi nə oldu? Artıq, artıq mənim seçdiyim hüceyələr xaric, məsələn bu hüceyə mən data daxil eləyə bilərəm, bir problem yoxdur. Və ya bura da daxil eləyə bilərəm. Məsələn 999 deyirəm orada yenə də bildiriş çıxar, hər şey qaydasındadır. Amma birdən mən təsadüfən gətirib kursoru bura qoysam və buranı silmə silsəm təsadüfən o dəyərgə artıq mənə xəbərdarlıq eləyir ki, bunu eləyə bilməzsən. Və ya məsələn Şahid gəlir, qiyməti məsəl üçün deyək, nə də qiyməti bunu məsəl üçün 47 alıb deyir ki, mənə 161 olsaydı nə yaxşı olardı və Elzer bunu artıq qoymur. E, artıq qoruyur. Nəyin ki belə qoruyur, həm də səs salır, yəni səs verir ki, kimsə artıq burada dataları dəyişmək istəyir və ya məsələn səhvəm uşaqların adını-zadını adını silməkdən də qoruyur. Ümumiyyətlə, elə biləcəyiniz bütün səhflərdən, nəyin ki sizin həm də qarşı tərəfinin elə biləcəyi bütün səhflərdən sizi qoruyur və yalnız bəzi yerlər açıq olur ki, siz o bəzi yerlərdən sumatik qiymətlərini cədvələ daxil eləyəsiniz. Və bu da ikinci səviyyəli müdafiə. ve nihayet en son yani top level security dediğimiz bütün workbook'un uh, worksheet. Hı. Hmm. Yani worksheet yok? Workbook yazmalı idim, biraz fikirlə olmuşam. Bütün workbook, eee, belə deyək də mühafizəsindən danışırıq. Workbook nəyə deyir? Hə, sheet nəyə deyir? Baxın, sheet bu səhifələrin hər birinə deyirəm. Yəni məsələn bura sheet 1 yazır. Yenə əlavə etsəm sheet 1, sheet 2, sheet 3 belə. Bunlar sheetlərdir. Və bütün bu kitabın özü isə, yəni içində bu sheetlər saxlayan kitabın özünə isə workbook deyilir. İndi isə gəlin workbookumuzu müdafiəyə alaq. Workbookumuzu müdafiə almaq üçün faylı keçirik fayl menyusuna. File menyusunun içərisində burada info var. Infoya toxunuruq. Info da burada birinci hissədə fikir verin yazır ki, protect workbook. Yəni iş kitabını qoru. Bu zaman mən burdan qalçıqanı açıram, deyirəm ki, encrypt with password. Yəni parolla qoru. Burada digər variantlar da var. Sadə özünüzü yormayın. Ən sadəsi nə idi? Encrypt with password deyirik, parolmu istəyir. Parol yerinə də 1 2 3 4 5 6 7 və 8 daxil edirəm. Və OK deyirəm. Deyir, parol bir də gir. Görünməsəf girməmisən ki. 5 6 7 və 8. Və yenə də OK deyirəm və artıq qorundu. İndi nə baş verir? Mən bunu bağlayıram. Save deyir, save eləyirəm. Bağladım. İndi Excel-i təzədən açanda artıq elə rahat açı bilməyəcəm. Yəni nəyin ki mən heç kim bu Word-i elə rahat aça bilməyəcək. Baxın Excel-ə uzadacağıq amma o kitabçı ki var. 2024-cü tədrisli. Onu kim çıxarmaq istəyəndə artıq açılmır. Yəni parol lazımdır. Yenidə 1 2 3 4 5 6 7 və 8 vurursunuz və OK deyirsiz, artıq açılır. İndi bunu paroldan necə çıxartmalı? İlk öncə shitlərdən başlayıq. Shitlər əgər parola qoyulubsa, məsələn bu shit parola qoyulmuşdur. Shitin üstündə sağ düyməni vurursunuz. Burada sadəcə unprotect shit yazılıb. Yəni ki, bunu vurub shiti parolundan çıxara bilərsiniz və eyni şəkildə burdan shiti parola da salmaq olar. Bunda deyim, məsələn protect shit deyib yuxarıdakı review menüsündə gəmrə buradan da çağıra bilərsiniz. Bu birinci shitin parolundan çıxarılmasıdır və e, sonra data validation söndürməyi də göstərmək istəyirsiniz. Bundan aşağıda da bir səviyyə var idi, yadınıza gəlirsə. Bu aşağıdakı səviyyə, məsəl üçün data validation söndürmək istəyirəm. Dataya gəlirəm. Datada data validation. Bu dəyə sönə bilməz. Niyə sönə bilməz? Bu, bu əla sualdır. Çünki mən burada hüceyrələrə müdafiə tətbiq eləmişəm. Yəni müdafiəsiz bir yerdə mən data validation söndürə bilərəm. Məsəl üçün burada müdafiəsiz bir yer olsa, data validation açıq olsa, gələcəm bura, məsəl üçün. İndi o qədər videonun vaxtını almaq istəmirəm. Data-ya gəlib görəcəm ki, data validation baxın işləyir. Yəni burdan fikir verin, açmaq da olur, çıxartmaq da olur. Yəni bunlar işləyirlər. Amma əgər e, hücrə hal-hazırda protectiondadsa, məsəl üçün burdakı kimi protectdənsə, bu zaman data validation avtomatik olaraq işləmir. Yəni bunu yaddımızda saxlayaq. Gələcəyə nə dəyişər bilmirəm, amma hazırki Excel-də vəziyyət belədir və sonda workbookun özünün parolunu necə çıxardırıq? Yenə fayl menyusuna gəlirik, fayl menyusunun içərisində info, info-nun içərisində burada 2 dəfə unprotect unprotect qoyulub. Bulara toxunmuruq. Bular nə üçündü? Bular şifrələr üçündü. Yəni ki, workbookun içindəki şifrələr üçündü. Bizim maraqlandıran workbookun özüdür. Və burada çox triki bir şey var. Paroldan çıxar dəmri yoxdur buranı açırsınız, təzədən enkripti vurursunuz. Bu zaman parol görünür və siz bu parolu sıfırlayırsınız. Yəni bir nöfs silirsiniz. Siləndən sonra OK deyirsiniz və bu zaman artıq ıı, açıldı və bağlayıram təzədən. Save dedim, save dedim və təzədən izləyə daxil oluram. Baxıram görüm ki, necədir vəziyyət. Açdım və açıldı. Beləliklə bugünkü video çarxımızın da sonuna gəldik. Ümid edirəm ki, çox faydalı bir dərs oldu və çox şey öyrəndik. Növbəti videomuzun mövzusunu da siz istəyirsiniz, qısa şəkildə elan edim. Təhlükəsizliyi bitirdik, artıq yazılı sabatların hazırlanmasına doğru gedirik. Səhifələrimizi çapı hazırlayırıq və beləcə kursumuzun yavaş-yavaş sonlarına doğru yaxınlaşıırıq. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.